Yağma yağış can evimə. Yağma yağış can evimə. Son mənzili olanım var. O mənzildə tənha yatan, ömrü yarım qalanım var. Su dolmasın mənzilinə. Əlim çatmır, xəbərsizəm. Gedib görmək istəsəm də, ruhu görür, yetərsizəm. Yuxularım çox qarışır, paltarımı verin deyir. Düşünürəm yəqin soyuq, qardaşıma sərin deyir. Mən bilirəm, narahatdır, sığa bilmir məzarına. Nə tez məzarı o yaratdı, gəldi kimin hazarına. Dayan yağış, duray bulut, sən yağdıqca gözüm yağır. Gəl qəlbimi əvvəl durul, bu dərdimə sözüm sarır. Necə gedim qardaşıma, islaq evin mən qurudum. Necə edim bu ağlımın yoxluğunu mən unudum. Göz yaşımı mən saxladım, dedim dolar məzarına. Ürəyimə daş bağladım, ümid etdim dərgahına. Torpaq, səndən bir ricam var, gözəl saxla qardaşımı. İstək niyyət eyləmişdim, qardaş qursun başdaşımı. Qardaş qursun başdaşımı. Bu da yağışlı havaların birində mən qardaşımı düşünərkən yazdığım şiir.